Şuşa şəhəri Dövlət Qoruğu İdarəsinin təşkilatçılığı, ESSQO-nun dəstəyi ilə Şuşa şəhərinin İslam memarlıq irsi adlı simpoziumu sonuncu panel müzakirə ilə başa çatıb. Yekun panel sessiyası dayanıqlı memarlıq, material, layihə, icra mövzusunda olub. Müxtəlif İslam ölkələrindən olan məruzəçilər memarlıq irsinin qorunması prosesi ilə danışdılar. Əmçinin ətarixabədələrin tədqiqatı, təhlili, qiymətləndirilməsi, konservasiya yanaşmalarının müəyyən edilməsi, icra üçün müdaxilə üsullarının aşkarlanması ətrafında çıxışlar olub və qarşılıqlı fikir mübadiləsi aparılıb. Bundan başqa şəhərsalma və yaşayış yerlərinin inşası zamanı xüsusi əhəmiyyət kəsb edən infrastrukturun qurulması istiqamətində memarlıq təcrübələrini bölüşüblər. Panel sessiyasından sonra simpozium öz işinə yekun vurub. I'm very happy to be here in this symposium. Burda olmağıma görə çox şadam. Burda Şuşa şəhərinin tarixi abidələrinə və İslam mədəniyyəti üçün əhəmiyyətli abidələrinə həsr olunan tədbir keçirildi. Çox şadıq ki, Azərbaycan Şuşa şəhərinin tarixi abidələrinə, tarixi irsinə bu qədər əhəmiyyət verir. Xüsusilə qeyd etmək istərdim ki, bu tədbir ənənəvi bir hala çevriləcək. Azərbaycan tərəfindən tarixi abidələrin bərpası, şəhərdəki infrastrukturun yenidən qurulması istiqamətində təşəbbüs və fəaliyyətlərini dəstəkləyirik. Biz Şuşa şəhərində, Ağdamda, ümumiyyətlə Qarabağda törədilən vandalizmi və dağıntıları gördük.